İsrail hazırda tənhalığa doğru gedir. Bu tənhalıq gələcəkdə daha da artacaq. Misyas Stara istinadən xəbər verir ki, bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan İstanbulda cümə namazından sonra açıqlama verərkən deyib. Biz burada əlimiz bağlı dayana bilmərik, əlimizdən gələni etməyə davam edəcəyik. İsraildən xoş niyyət gözləmək mümkün deyil. 121 ölkə bizimlə hərəkət etdi. İndi zaman dəyişib. İsrail tənhalığa doğru gedir deyə siyasətçi vurğulayıb. Daşqın Həsənov, Zərintaç Mayıs qızı, Heydər Həsəndi, Missiya TV.